2022-ci ilin 31 dekabr tarixində Günəş sistemindəki 7 planet və Ay adi gözlə görünə biləcək. Unikal xəbər verir ki, bunu Türkiyənin TÜBİTAK Milli Rəsədxanasının profesoru Tuncay Ölçük iddia edib. O qeyd edib ki, dekabr ayı ərzində planetlər səmanın eyni sahəsində cəmləşəcək. Xüsusilə ayın ikinci yarısından ilin son gününə qədər adi gözlə görünə bilən Mekuri, Venera, Mars, Jupiter və Saturn cənub-qərbdən şimal-şərqə doğru bir xətt üzərində müşahidə ediləcək. Həmçinin bu xətt üzərində Uran və Neptun planetləri də müşahidə olunacaq.